Azərbaycan ordusunun 3 hərbiçisi şəhid olub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, aprelin 11-də saat 16:20-radələrində Ermənistan silahlı qüvərlərinin bölmələri Qorus rayonunun Dıq, Yaşaş məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Ulaçın rayonu istiqamətindəki üzbə-üz mövqelərinə müxtəlif çaplı silahlardan istifadə etməklə atəş açıb Daha sonra qarşı tərəf mina atan və iri çaplı silahlardan da istifadə etməklə mövqelərimizi atəşa tutmaqda davam edib. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınıb, atəş mövqeləri susdurulub. Ordumuz tərəfindən görülən cavab tədbirləri zamanı Ermənistan silahlı qüvələrinin bölmələri xeyli sayda etki verib. Hazırda qeyd olunan istiqamətdə nisbi sakitlikdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Ermənistan tərəfinin təxribatlarının qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçuları Zalov Vidadi Nizami oğlu, Həsanov Elşad Qabiloğlu və Tağiyev Səbuhi Gündüz oğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid tərbiyə qulluqçularımızın yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.